İlkin həmişə qələmi atıb, silahı götürüb posta gedirdi. Yanan yaralıları çıxartmışdı. Amma sonra telefonda mənlə danışanda dedi ki, ana birini çıxarda bilmədi. Və bu onu çox incidirdi. Mən axırda onu yola mən saldım. Elə avtobusda oturanda elə baxdım. Mən ondan sonra görmədim. Onu mən yola saldım qapıda. Doğrudan da ilkin elədi ki, Qarabağ heç vaxt bizim yadımızdan çıxmaz. Məmməzadə ilki atasıyam. Ananın atana məsləhətləşir, mən gedirəm hərbiyə. O da saatləri verdi, anası getdi, təlim, tədris mərkəzində Səlinəski Kazanma deyilən yeri var. Orada 3 ay kursda oldu, 3 aydan sonra qonardı. Göranboy, Ballıqaya deyilən. Orada 1 il 6 ay xidmət elədi. Mən Məmmədova Fatma Qulam qızı, şəhid baş leytinant İlki Məmmədzadənin anasıyam. Mənim balam 1991-ci ildə Sumqayıt şəhərində 19 dekabrda anadan olub. İlkin uşaqlıqdan da çox fərqli bir övladımız olub, həqiqətən də. Mən bunu dəfələrlə başqa çəkilişlərdə də demişəm, yenə qeyd edirəm. Yəqin ki, onlar elə doğuluşdan fərqli, seçimli, seçilmişlər olublar. Bilirsiniz, İlkinin uşaqlığı da tamam qaynar idi, isti idi, həyat sevər idi İlkin. İlkin elə bir övladı idi ki, onunla darıxmaq olmazdı. İlkini xatırlamaq, biz onu unutmamışıq əslində. Xatırlamaq demək biraz mənə qəribə gəlir. İlkin hər gün mənimlədir. Hər səhər, hər axşam, həmişə düşüncələrimdə, fikirlərimdə, hətta elə bir şeylər olur ki, mən yol gedərkən onu yanımda hiss edirəm. Elə bilirəm ki, balam mənimlə bir addımlayır. Gedirəm məzarına, otururam, dərdləşirəm onunla. O mənim ən gözəl dinləyicimdir. Birinci sinifə Sumqayıt şəhər 42 nömrəli tam orta məktəbdə gedib, 11 il orada təhsil alıb. Çox yaxşı oxuyan şagird olub, müəllimlərin, məktəbin sevimlisi olub İlkin. Fəxri şagird kimi ad qazanıb özünə. Həmişə Şəkli şərəf lövhəsində olub məktəbdə. Müəllimlərinə məhəbbəti xüsusilə böyük idi. İlkin hətta böyük oğlan olanda, universitetdə də oxuyanda, hərbi xidmətdə də olanda, məzuniyyətə gələndə və yaxud yay tətilinə gələndə mütləq məktəbini ziyarətinə, müəllimlərinin ziyarətinə gedirdi. Bir də balamın ən çox ziyarət elədiyi yer Şəhidlər Xiyabanı idi. Daha gənc vaxtlarından o uşaq həmişə, hər il o 20 yanvar şəhidlərini ziyarət edirdi. Həmişə, orada o qədər onun şəkilləri var ki, əvvəlcə mən bunları bilirsiniz adi hal kimi qəbul edirdim. Düşünürdüm ki, oğul belə də olmalıdır, vətənpərvər olmalıdır. Amma sən demə, o elə şəhidləri ziyarət eləyə-eləyə özünə o yolu seçib. Sadəcə mən onu başa düşməmişəm, anlamamışam. İlkin məktəbi bitirdikdən sonra Gəncə Dövlət Aqrar Universitetinə qəbul oldu, Baytarlıq Fakültəsinə. Balıqçılıq təsərrüfatı işi üzrə oranı oxudu, bakalavr təhsilini qırmızı diplomla fərqlənmə ilə bitirdi. Sonra magistr təhsilini də həmən universitetdə aldı. Onun arzusuydu ki, müəllim olsun. Sonra universiteti bitirdi, bakalavr təhsili bitirəndən sonra sənədlərin verdi, magistraturaya qəbul oldu və hərbi xidmətə yollandı. Hərbi xidmətini də Sədərək rayonu, Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunda həqiqi hərbi xidmətdə oldu. Orada da düşmənlə üz-üzə. Atası gedirdi, mən getmirdim, gedə bilmirdim yolun uzaq olduğuna görə. Atası gedirdi və görürdü ki, orada necə fəxrlə xidmət eləyir. O, universiteti bitirdiyinə görə, çox savadlı olduğuna görə onu aparırdılar hərbi hissədə, ştabda kömək eləsin yazı pozu işlərinə.
Amma İlkin həmişə qələmi atıb, silahı götürüb posta gedirdi. Bunu bir neçə dəfə bizə şikayət kimi də elədilər ki, biz bu uşağı gətirib qoyuruq ştabda ki, bizə kömək eləsin. Amma o posta qaçır. Onun arzusu idi müəllim olsun. Deyirdi mənə ki, nə vaxtsa mən öz universitetimdə qayıdıb müəllim işləyəcəm. Onun Gəncə şəhəri onun ikinci doğma şəhəri oldu. Gəncədə oxuduğu müddətdə o qədər orada özünə hörmət qazandı ki, orada deməli Gəncə televiziyasında onun çox çəkilişləri var. Aktiv tələbə idi, tələbə gənclər təşkilatının sədri idi fakültə üzrə. Həmişə çəkilişlərdə olurdu. Deməli, bir də onu deyim ki, İlkin çox imanlı idi. Deməli, 2015-ci ildə qardaşı ilə birlikdə Məşəd ziyarətində oldular ikisi də. İnanın ki, o ziyarətdən qayıdanda böyük bir avtobusda tanınmayan adamlar hamısı bir yerdə ziyarətə gedir, kişi də, qadın da. Nə qədər təşəkkürlər eşitdim onun barədə. Hətta onları aparan Zəvvərbaşı da nə qədər minnətdarlıq elədi ki, bu cür övlad böyütmüsünüz siz. Hamının orada qayğısına qalıb, hamıya əl tutub, kömək eləyib, yaşlı qadınlarımıza, analarımıza, bacılarımıza o qədər onunla danışırdılar ki, hətta qardaşı bir gün gəldi, mənə danışdı, dedi ki, ana, orada Məşəd şəhərində mərsiyə deyirdilər. Deyir, İlkin elə ürəklə ağlayırdı, elə ürəklə ağlayırdı ki, deyir, heç mən onu elə ağlayan görməmişdim. Məşəd ziyarətindən qayıdıb gələndən sonra mənə dedi ki, mən bir gün tək gedəcəm Məşəd ziyarətinə. Çünki orada çox ziyarətgahlar var idi. Mən oraları ürəklə gəzib ziyarət edə bilmədim. Qrupla getmək biraz çətindir, dedi. Ana, ora tək getmək istəyirəm. Deməli, İlkin 2015-ci ildən qayıtdı, gəldi. Dövlət imtihanı verdi, dövlət qulluğu üçün imtihan verdi ki, qəbul olsun. Ekologiya Nazirliyinə, inanın ki, bir balla o kəsildi. Yəni, çox savadlı idi, onun üçün oxumaq problem deyildi. Oxuduğu dövrdə, hələ universitetdə oxuduğu dövrdə, bakalavrda və magistr təhsili aldığı dövrdə iki kitab müəllifi oldu İlkin. İki elmi kitab öz ixtisası üzrə balıqlardan yazdı və o kitabları öz vəsaiti hesabına tələbə vaxtı gəlirdi, işləyirdi, bax o qəpik-qəpik yığdığı pulun hesabına getdi, o kitabları çap elətdirdi və universitetin kitabxanasına bağışladı. Dedi ki, ana, heç dərslik yoxdur, çoxsu rus dilindədir, belədir, bizim ixtisasımız üzrə demək olar ki, Azərbaycan dilində dərslik yoxdur. Onu universitetin kitabxanasına bağışladı ki, tələbələr ondan rahat şəkildə istifadə eləsinlər. Mübariz İbrahimovu həmişə öz statuslarında paylaşırdı. Erməniyə qarşı onsuz da sonsuz nifrəti var idi. Daha da elə bir ki, onun o vətənpərvərlik hisslərini oyatdı. Təkcə İlkində yox, bütün cəmi şəhidlərimizdə Polad Həşimovun ölümü çox dərin iz buraxdı. 2017-ci ildə İlkin birdən-birə hərbiyə getmək qərarına gəldi. Sənədlərini Bakıda təlim tədris mərkəzində apardı, təqdim elədi. Orada tağım komandiri kursunu müvəffəqiyyətlə bitirdi, imtihanlardan çox əla, yaxşı qiymət aldı və 2017-ci ildən hərbi xidmətə başladı. Ensaylı Goranboy rayonunun Ağcı kənd kəndində, Ballı qaya deyilən yerdə hərbi xidmətə başladı, leytinant kimi. Ali təhsili olduğuna görə ona leytinant rütbəsi verdilər. İlkin xidmət elədiyi dövrdən əskərlərinə komandir yox, qardaş oldu. Silahı o qədər gözəl bilirdi ki, hərdən mən o qədər onunla bir daha fəxr eləyirəm ki, o örgətdiyi silahdan atıb da əskərlər nə qədər erməni leşi vurublar. Bax, bu mənə daha bir qürur verir. Həqiqətən də onun tabor komandiri, onun döyüş yoldaşları bura gələndə onunla bir yerdə xidmət edən zabitlər deyirdilər ki, mənə xala, biz İlkin dərs deyəndə biz bütün işimizi atıb maraqla onun dərslərinə qulaq asırdıq.
o qədər gözəl dərs deyirdi ki əskərə, silahı o qədər gözəl başa salırdı ki əskərə. Biz sanki ona baxıb bir daha təkrarlayırdıq. 26 sentyabr 2020-ci ildə müharibə qərarı verilənlən, yəni ki, artıq təlimlər başladı. Təlimlər başlanandan ilkin korpus tərəfindən dedilər ki, baş leytinat İlkin Məmmədzadə, o yaxşı dərs dediyinə görə, ona görə onu vurğuluyuram dönə-dönə, könüllülərə dərs keçsin. Onu da o siyahıya saldılar və o könüllülərə dərs keçməyə başladı. İlkin demək olar ki, elə sentyabrın 27-sindən 26-sı danışdıq. Dedi ki, ana bəs belə uşaqlara mən dərs keçəcəm. Dərs keçdi. Mən yenə də onun şəhid olandan sonra yenə sosial şəbəkələrdən mənə gələn yazılardan gördüm ki, orada da yenə öz insanlığını göstərib ancaq. Deyirdilər ki, tank yanırdı. İlkin elə qaçırdı ki, tankla bərabər. Qaçıb gedib o yanan tanka çatmışdı. Tankın içindən yanan yaralıları çıxartmışdı. Amma sonra telefonda mənlə danışanda dedi ki, ana birini çıxarda bilmədi. Və bu onu çox incidirdi. Qəlbi gözəl idi İlkinin. Biz mütəmadi olaraq onunla danışırdıq. Mən birdən ona xahiş elədim ki, 2 saatdan bir, heç nə istəmirəm. Bir, mənə elə vızıvat, ya zəng elə ki, ana, mən salamatam, mən rahat olum. Mən ona deyirdim ki, sən sağ salamat qayıdacaqsan İlkin, narahat olma. Mən əminəm, o qədər ürəyimdə arxayın idim ki, deyirdim ki, İlkin necə gözəl vuruşa bilir, döyüşə bilir, silaha bilir. Arxayın idim ki, balam sağ salamat qayıdacaq. Balamın ən böyük arzusuydu Şuşaya getsin. Səngərdə, onu sonradan bizə döyüş yoldaşı danışdı, Səngərdə deyib ki, artıq Kəlbəcəri də aldıq, Şuşaya doğru gedirik. İnşallah gedərik Şuşanı gəzməyə, narahat olma, mənim pulum var, mən özüm səni aparacam, orada gedərik, gəzərik. İnanın ki, onun tabor komandiri olsun döyüş yoldaşları, ondan o qədər danışırlar. Yenə deyirəm ki, inanmırdım ki, ilkindən danışırlar. Deyir ki, mənə deyirlər ki, xala, sanki Rembo bilirsiniz, kinoya baxmışsınız, Rembo necə döyüşürdü. Bax, İlkin elə döyüşürdü. Mən deyirdim, görəsən, bunlar İlkindən danışırlar. Bəlkə mənə təsəlli eləyirlər. 2020-ci ilin avqustun 6-sında İlkin evimizə gəldi. 7-si qaldı evdə, 8-i qayıtdı. Təsadüfə baxın ki, düz 2 aydan sonra 6-sı biz İlkinlə, oktyabrın 6-sı İlkinlə son dəfə danışdıq. 7-si İlkin şəhid oldu, 8-i İlkin torpağa tapşırıldı. İlkinin son dəfə evə gəlişi də bizim üçün toy bayram oldu sanki. Təsadüfən qohumlar da gəldilər, çıxdılar bizə. Səhərə qədər həyətdə oturduq, süfrə açdıq, qonaqlarımız var idi. İlkinin həyətdə də indi o yerlənəcəyi qalıb. Uşaq kimi o yerlənəcəkdə yerləndi. Pişiyi var idi, çox ağ bir pişiyimiz var idi, o pişiyi ilə çox vaxt keçirirdi, çox sevirdi o pişiyini. Onu da göstərdim ona telefonda, dedim, bu da sənin pişiyin. Danışdıq, sanki vidalaşdırdım, bilmirəm, niyə belə elədim, hələ özüm də başa düşmürəm ki, mən telefonla, uşağımla danışardım, amma apardım həyəti, bacanı ona niyə göstərdim. İndi hamında tanıdığı, Noxanlı qazisi var, Amil Əliyev, mənim oğlumun əskəri olub. İlkin onu çiyinlərində daşıyaraq döyüş meydanından çıxardıb. Allah ona şəfa versin. İlkin 21 əskəri yaralını xilas edib. 21 nəfər yaralı öz çiyinlərində daşıyıb. Deyirdi, ana, yaxşıyam, bircə əzələlərim ağrıyır. Mən onda müharibənin çətinliyini elə başa düşmürdüm. Sonra olan yoldaşları danışırlar ki, biz neçə kilometrlərlə sürünə-sürünə, nə qədər hərbi sursatla gedirdik, bir də təzlənən həmən yolu qayıdırdıq. İtkilərimiz olandan sonra yenə cəmlənməyə qayıdırdıq. Otaqda 2 qravat bazı, ikisini də orada böyütmüşük. Balaca qabaq yedir, daldalı adam çıxır otaqdan. Belə şəraitdə onları
böyütmüştük. Oğlumun 3 medalı var, 1 orderi var. Bir de silahlı kuvvetlerin 100 elinde medalı var. Ben akıllıca onu yolundan saldım. Öyle avtobüde oturanda öyle baktım. Ben ondan sonra görmedim hiç. Onu ben yola saldım kapıda. Demeli səngər boyu köhnə səngərləriydi deyir. Yani onlara üstünü torpaq basmışdı. Tərtər Ağdərə istiqamətində, Türkü dərəsi deyilən yerdə ən çətin keçilən postlarda mənim oğlum döyüşüb, qəhrəmancasına şəhid olub. Danışırdı oğlan ki bizə, deməli sürünə-sürünə gedirdi. Hə, deyir, mən deyirdim komandir, sağa gedək, o deyirdi, yox, sən mənim ardımca sürün gəl. Deyir, mənə dedi ki, Məmmədov, bir dəqiqə sakit otur. Deyir, beləncində çünbəli bir təhər oturmuşuq səngərdə. Deyir, ilkin yerdə xəritə çəkməyə başladı. Bir çubuq parçası tapdı, xəritə çəkdi. Fikirləşdi. Mənə də danışmağa işarə edir ki, danışmayayım da. Deyir, yəni, çəkdi, pozdu, sonra pozdu həmən o çəkdiyi yeri. Dedi, ardımca sürün, amma həmişə məndən 30 metrə arxada gəl. Hə, deyir, mən də ona çatmaq istəyirdim, tez-tez sürünürdüm ki, ona çatım. Hə, deyir, mənə dedi ki, Məmmədov, axı mən sənə əmr elədim ki, sən məndən 30 metrə arxada gəl. Deyir, ilkin o koldan, kostdan o qədər mənim üstümə ot bağladı, kamuflaj kimi. Mən elə bilirəm ki, o mənə film danışırdı, mən bunu filmlərdə görmüşəm. Amma təsəvvürümə gətirə bilmirəm sadəcə. O deyir ki, ilkin mənə otlarla elə örtdük üstümü xala. Val deyilən bir yerlər var, bu səngərin üstündən bu tərəfə aşmaq üçün. O valı da ermənilər fişəngi atırlar gecə. Bunun da deyir, gecə görmə durbini var, o da ondan baxır. Deyir, məni o valdan necə keçirdisə, deyir, mən belə pıçıltı ilə yavaş-yavaş, Məmmədov yavaş-yavaş sürün, dayan, get. Təsəvvür edin ki də, yəni ki, o mənim həyatımı ona borcluyam da mən. O mənə deyir, oradan necə keçirdisə o valdan deyir, sonra da deyir, özü keçdi oradan. Gecə görmə ilə atdı mənə tərəf, deyir, mən o gecə görmə durbini ilə baxırdım. Deyir, ilkin keçdi oradan. Keçdi, deyir, biz gələndə sürünə-sürünə gəlib öz yoldaşlarımıza çatanda onlar dedilər ki, biz düşündük ki, siz ya əsir düşmüsünüz, ya da artıq yoxsuz, minaya düşdünüz, neynədiniz. Çünki deyir, 6 saat biz erməninin səngərində qalmışıq. Labirint kimi səngərlərdi, azıb qalmışdıq orada. Deyir, ilkin bizi o şəraitdə çıxartdı. Hətta orada mən eşitdim, yanan helikopter olub, vertolyot, ilkin oradan da yaralıları çıxardı. Deməli, son döyüşdə ilkin əskərlərini yığır və soruşur ki, kim evlidir, kimin körpə uşağı var. Evlilərin hamısını bir tərəfə yığır, döyüş əmrindən çıxaraq onları geri qaytarır. Ancaq subaylarla döyüşə gedir. Deyir ki, mən istəmirəm, heç bir uşaq yetim qalsın. Bunu da mənə sonradan danışıblar. Qəhrəmancasına vuruşub, birinci postu alıb, Tərtər Ağdərə hamımız bilirik ki, necə ən çətin keçilən mövqelər orada olub. Bir Füzuli tərəfdə, bir Şuşada, bir də Tərtər Ağdərə istiqamətində Türkü dərəsi. Son dəfə danışdıq ilkinlə, yeddisi buna zəng çatmadı. Deməli, mən onsuz da yata bilmirdim. İnanırsınız ki, mən yerimə girib yata bilmirdim. Elə divanın üstüydü, mən idim, pult əlimdə, səhərə qədər televizora baxırdım, xəbərlərə baxırdım, izləyirdim. Gecə nə qədər zəng eləyirdim, o uşaq götürmürdü. Oca bilirdim ki, o döyüşdədir. Yenə də ümidlə zəng eləyirdim ki, bəlkə bir anlıq da olsa onun səsini eşidə bilərəm, bəlkə mənə cavab verir. Saat 3-ə qalmış, telefonu götürdü, anlaşılmaz bir söz, başa düşmədim heç mənə nə dedi. Sadəcə dedim, yaxşına qurban, sağsan, şükür. Telefonu söndürdüm, baxdım, gördüm ki, 13 saniyə danışmışıq. Bu 13 rəqəmi elə bir mənim ürəyimə bir ox oldu, batdı. Fikirləşdim ki, niyə məhz 13 saniyə danışdı məndən, bilmirəm. Sonra yenə səhərə diri gözlü, elə divanda oturdum, gözlədim. Sonra başladıq zəng eləməyə. Nə qədər zəng eləyirik, ilkinə zəng çatmır, ilkinə zəng çatmır.
Mən ilkinin bir dostumun nömrəsi var idi məndə. Onların kadr rəisi idi. Ona zəng elədim. Onlar Sivyazla çıxırdılar, əlaqə saxlayırdılar. Biraz keçdi. Oğlan dedi, bu dəqiqə indi mən xəbər biləcəm ilkin hardadır. Biraz keçdi. Oğlan bizə zəng elədi, amma özü danışmadı. Artıq başqa adam danışdı. O ilkinin dostuydu, həm də kurs yoldaşı idi. O ilkinin şəhid xəbərini bizə vermək istəmirdi. Yəni, dedi ki, ilkin yaralanıb. Çox təşvişə düşdü, bilmədik neyə zəng elədik, qaynar xətlər var idi onda. Bilmədik hara qaçaq, komendat saatı idi, yollar bağlı idi. Cəmat axışda gəldi, sanki yuxuydu da, amma mən yenə də içimdə bir ümid var idi ki, ilkin sağdı da, o yaralı da olsa, mən 5 saat da gözləyirəm, 3 saat da gözləyirəm, mən bilirdim ki, mənim oğlum mənə nigaran qoymayacaq, mənə zəng edib deyəcək ki, ana mən sağam, nəyəm, bax belə bir nəsə mənə məlumat verəcək özü barədə. Amma çox təəssüf ki, biz elə axırıncı danışığımız, o sonuncu ilkin səsinə eşitdiyim 7-si. Səhərə gecə yarısı eşitdiyim, 6-sından 7-sinə keçən gecə eşitdiyim səs oldu, 13 saniyəlik səsi. İlkin yaralanıb, deməli, düşmən səngərinə hücum eləyən zaman. Deməli, düşmən onu yaralayandan sonra görüb ki, yıxılmır, ayağından da vurublar onu. Baxmayaraq, o yenə hücuma keçib. Tabor komandiri gəlib çıxıb, və ona məlumat veriblər ki, baş leytenant Məmmədzadə neytralda qalıb, yaralanıb. O cəld Sivyaza çıxıb, xəbər eləyib ki, toplarla həmən istiqaməti vursunlar ki, atəşkəs olsun ya onları susturulsun ki, ilkin yaralı da onu oradan götürə bilək. Uşaqlar onu çox istəyirdilər, onun əskərləri. Bir neçə əskər sürünə-sürünə ilkinə çatıblar, ilkini oradan götürüblər. Deyir, biz ona yaxınlaşanda dedi ki, məni qoyun gedin, sizi vurarlar. Bircə anama zəng elin, deyin ki, ilkin şəhid oldu. İlkinlə biz bir-birimizə çox bağlıydıq. Mən indi ilkin, elə bilirəm ki, ilkinlə özümü də itirmişəm. Bir gün Gəncəyə gedib, buraxılış vaxtı. Həmişə gedəndə deyirdi ki, anda qardaşım da gəlsin, mən onu heç olmasa 3 gün orada görüm. Evə gəlməyə imkan olmurdu hər dəfə. Deməli, bunlar küçəkdə gedəndə təsadüfən jurnalist onlara yaxınlaşır. Bir məktub uzadır, sual cavab eləyir, məktub uzadır. Siz demə, bu məktub da Şəhid Mübariz Tağıyevin məktubu imiş. Verir onlara ki, bəs desək ki, sizə məktub var. Hə, orada qardaşı oxuyur məktubu, ilkin də deyir ki, Mübariz İbrahimovun məktubu. Yəni, heç nə təsadüfü deyilmiş. İlkin ən çox ziyarət edirdi pirləri, ocaqları hər dəfə gələndə. Bir də ilkin illər öncə Göygöldə şəkil çəkdirmişdi. O şəkildə 7 rəqəmi tutmuşdu. O şəkili gətirdi, çıxartdı evə, belə baxdıq, nə gözəl. Dedim, ay ilkin, hamı belə zəfər işarəsi tutur şəkil çəkdirəndə. Sən niyə 7 rəqəmi tutmuşsan? Güldü, belə çiyinlərin çəkdi. Dedi, nə bilim ana, beləncini dedi. Sonra şəhid olandan sonra bir dostu da mənə şəkilini atdı ki, yenə Göygöldə, həmən yerdə, yenə 7 rəqəmi tutmuşdu ilkin əlində. 21-dən 27-sinə kimi uşaqlara təlim keçmişdi. Bax, o təlim vaxtı, təlimdən qayıdanda orada çayxanada oturublar. Ağdam çay evi var orada, şəklində də var o hətta. Telefonda çəkdirib qardaşına göndərmişdi. Orada da 7 rəqəmli, nömrəli stolda oturub. Mən bilirəm ki, 7 ilahi rəqəmdir, bunu eşitmişəm. Deyir ki, göyün 7 qatı var. Nə bilim, belə 7 müqəddəs rəqəmdir də, belə eşitmişəm. O 7 də mənim balamın həyatında yəqin onun son yaşam tarixi oldu. İlkini yaralarını sarısalarda, ilkin deyib ki, yox, götürün telefonu, mənim nömrəmə əzbərə deyib ki, anama zəng edin, deyin ki, ilkin şəhid oldu. Bir polisimiz Elşən adında oğlan tərtərdə qan verib. Amma mən balamı xilas eləmək mümkün olmayıb. O şəhid olub. Və şəhid olanda da ilkin sanitarkada onu aparıblar ki, hospitala, Sarıcalı hospitalına çatdırsınlar. İlkin orada da deyib ki, üstümə qərənfillər yağır. Məmmədov, sən də görürsən, yanındakı yoldaşın deyib, üstümə, başıma qərənfillər yağır.
cənnətin qapıları balamın üzünə açılıb, yəqin güllər də yağıb yollarına. Balam gedib cənnətə. Həm də ilkin həmişə gedəndə özü ilə can namaz aparırdı. Mən deyirdim ki, ay bala, bunu həmişə aparırsan, amma orada sən axı namaz qıla bilmirsən, namaz qılanıydı. Deyirdi ki, ana, işin olmasın, onu qoy mənim sumkama paltararımın içinə. Deyirdi, nə vaxtsa bir şərait olanda mən orada namazımı da qılacam. İnanırsınız ki, 10 gün məzuniyyətə gəlirdi, 10 gün bu adam səhər tezdəndən, sübh tezdən durub, o 10 günün onda namazını qılırdı. Orucluq aylarında yadıma gəlir. Oruc saxlayırdı. Orada var, şərtlər var, ona əməl eləməlisən, 100 rükət namaz qılmalısan. Hamısına əməl eləyirdi, hamısına. İnanın ki, o qədər imanlıydı, o qədər təqvalıydı deyim, nə deyim, bilmirəm. Doğrudan fərqliymiş. Biz sadəcə onun sağlığında, mən yenə deyirəm, mən onları elə tərbiyə eləmişdim ki, iki qardaş ikisində. Mən düşünürdüm ki, oğul belə olmalıdır, oğul vətənpərvər olmalıdır, oğul vətənini sevməlidir, oğul, nə bilim. Deməli, onun kiçik toyu olanda ondan xahiş elədik ki, bir şeir parçası denən, ilkin şeir denən çox yaxşı nit qabiliyyəti var idi. Şeir denən, əziyəm Qarabağ, Şəki Şirvan Qarabağ, aləm cənnətə dönsə, yaddan çıxmaz Qarabağ. Doğrudan da ilkin elədi ki, Qarabağ heç vaxt bizim yadımızdan çıxmaz. Mən bilirəm ki, necə mən danışıram, hər bir şəhid anası öz övladından belə danışacaq. İlkinin şəhid olandan sonra paltarlarını gətirdilər, onun döyüş sumkasında bayraq çıxdı sumkasından. Yəni, həm Allahın sevgisi qəlbində idi, həm vətənin sevgisi. Qafqaz Müsəlmanları İdarəsinin Kanal 114 YouTube kanalına təşəkkür edirəm ki, mütəmadi olaraq şəhid ailələrinə gedirlər, belə çəkilişlər edirlər, şəhidlərimizi yaddan çıxmağa qoymurlar. Təşəkkür edirəm, minnətdaram sizə. Çox sağ olun, gəlmişsiniz, şəhid ailələri bir-bir hamısını baş çəkirsiniz. Allah sizi var eləsin, 107-dən şəhidimiz var Sumqayıta, hamısının qapıları bir-bir gəzirsən.